Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizə minnətdaram. Bizi izlədiyiniz üçün. Azərbaycan ordusunun Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi ərazilərdəki qeyri-qanuni erməni silahlı dəstələrinin texniki müşahidə vasitələrini sıradan çıxarılmasının görüntüsü yayılıb. Oxu24.com xəbər verir ki, görüntüdə Azərbaycan ordusunun bölmələrinə qarşı terror təxribat fəaliyyətlərinin həyata keçirmək məqsədi ilə Qarabağ İqtisadi rayonunda təminat yolları və döyüş mövqələrimizə yaxın ərazilərdə texniki müşahidə və dinlənmə vasitələrinin ordumuz tərəfindən sıradan çıxarılması əksini tapıb. Qeyd edək ki, Azərbaycan Müdafiə Nazirliyi hərbi qulluqçularımızın təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə avqustun 21-də görülən tədbirlər nəticəsində qeyri-qanuni erməni silahlı dəstələrinə məxsus 30-ədək texniki müşahidə və dinləmə vasitəsi sıradan çıxarıldığı barədə məlumat yayıb.